təşəbbüskar gənclər, bugün Mank sizə həsr olunub, sizə ayrılan vaxtdan səmərli istifadə edin, faydalanın. Eyni zamanda faydalanın ki, başqaları da sizin təşəbbüslərinizdən yararlana bilsinlər. Elə bu təşəbbüskar gənclərdən biri qonağımızdır. Mən böyük məmnuniyyətlə Bioturizm layihəsinin iştirakçısını dəvət edirəm. Buyurun. Xoş gəlmisiniz Günay. Və siz Təbiətin Dostları İctimai Birliyinin həm də fəal gəncisiniz, tez-tez layihələrində iştirak edən biri. Siz ona görə rahatlıqla sizə təşkilat haqqında sual verə bilərəm. Buyurun, biraz təşkilat haqqında bizə bəhs eləyin. Demək, Təbiət Dostları Təşkilatı 2008-ci il sentyabr ayında bir qrup gənc tərəfindən yaradılmışdır və ilk öncə onu qeyd etmək istəyirəm ki, bu təşkilat Yaşıl Velosipedçilər Klubu altında fəaliyyət göstərmişdir. Lakin sonradan bir qrup gəncin təşəbbüsü ilə, səs vermə çoxluğu ilə Təbiət Dostları adı altında belə bir təşkilat yaradıldı və digər qruplar isə ayrı adlar altında demək, öz fəaliyyətlərini davam etdirirlər. Nə gözəl. Məqsədi nədir? Nəyə xidmət edir bu təşkilatın mövcudluğu? Təbiət Dostları Təşkilatının əsas missiyalarından biri odur ki, ölkəmizdə ekoloji maarifləndirməni gücləndirmək və hər bir insanı, yəni ətraf mühitin qorunmasında məsuliyyətli olmağa çağırmaqdan ibarətdir. Bir çox demək, qlobal problemlərin lokal həllinə çalışır Təbiət Dostları və üzvləri və bir sıra missiyalar öz üzərinə götürmüşdür ki, bu missiyalara Azərbaycan cəmiyyəti daxilində olan dövlət və qeyri-dövlət təşkilatı nümayəndələri, xüsusilə fəal tələbələr vasitəsilə demək, əhaliyə ekoloji maarifləndirməni çatdırmaq və onları ətraf mühitə qarşı daha duyarlı olmağa çağırmaqdan ibarətdir. Nə gözəl, çox gözəl missiyadır əslində və bu missiya daxilində ekoturizm adlı bir gözəl layihə baş tutdu və siz həmçinin onun iştirakçısısınız. Gəlin bu layihədən biraz danışaq. Əhatə etdiyi müddət, qış düşərgəsi formatında keçirilib, məqsədi və s. Demək, Təbiət Dostları demək, Gənclər Birliyinin belə bir missiyalarından biri də odur ki, ekoturların təşkil olunması və ekoturizm tədbirlərinin təşkilidir. Bu missiyanın öz üzərinə götürdüyü müddətdə demək, bioturizm layihəsini həyata keçirdi. Azərbaycan Gənclər Fondunun dəstəyi ilə belə bir layihə həyata keçirildi və layihə müddətində bioturizm qış düşərgəsi keçirildi. Bu bioturizm qış düşərgəsi Gəncə və Göygöl şəhərlərində həyata keçirildi. Düşərgə zamanı 22 iştirakçı, 3 təşkilatçı və təlimçi komanda ilə birlikdə həyata keçirildi. Təlimçimiz Azərbaycan Turizm və Menecment Universitetinin müəllimi və doktorantı, ekoloji turizm tədqiqatçısı Nigar Sadıqlı öz təcrübələrini təlim iştirakçıları ilə bölüşdü və qruplar şəklində demək, bir sıra qrup işləri həyata keçirildi. Aha. Və Göygölə də bir tur olub, bir gün orada olmuşsunuz və onun florası ilə, faunası ilə tanış olmuşsunuz. Biraz bu gündən bəhs eləyək. Ekotur düşərgəmizin ən maraqlı günlərindən biri idi, həm iştirakçılar, həm təlimçilər üçün. Ekotur Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyinin dəstəyi ilə həyata keçirildi. Həmən gün ərzində biz Göygöl Milli Parkı ərazisində Göygölə və Maralgölə 18 kilometrli yürüyüş təşkil etdik. Və həmən yürüyüş müddətində iştirakçılar praktiki olaraq təlim aldılar və təlimdə demək, qazandığı bilikləri ekotur müddətində tətbiq etməyə başladılar və çox maraqlı ekoturumuz baş verdi. Nə gözəl. Mən bildiyimə görə layihə çərçivəsində həm də iştirakçılar təlim keçə bilərlər. Siz də o təlim keçmiş iştirakçılardan birisiniz. Biraz bu formatdan bəhs eləyə və sizin keçdiyiniz təlimdən, adından. Bildiyimiz kimi ekoturistlər digər turistlərdən fərqli olaraq, onlar təbiətlə birbaşa bağlıdırlar və təbiətlə maraqlanırlar. Gəncədə və Göygöl Milli Parkının faunası və florası haqqında, həmçinin də ekoturistlərin qarşılaşa biləcəyi zəhərli heyvanlar və
bu zəhərli heyvanlar qarşılaşdığı zaman zəhərli heyvanlarla davranış qaydaları və ilkin tibbi yardım haqqında mən tərəfindən kiçik bir təlim və məlumatlandırılma həyata keçirilmişdir. Aha. Və həmçinin də Göygöl Milli Parkının fauna və florasına aid kiçik bir təlim həyata keçirildi. Bu təlim müddətində də İdeya Təşkilatının milli parklarla bağlı çəkdiyi, xüsusilə də Göygöl Milli Parkında çəkiliş etdiyi filmi izlədik və bu film ətrafında da iştirakçılarla diskussiyalar həyata keçirildi. Nə gözəl. Günay, düşərgə zamanı keçirilən sessiyaların mövzuları da gənclərə maraqlı olar. Demək, ilk öncə onu qeyd etmək istəyirəm ki, düşərgə iştirakçıları 18-35 yaş arası turizm və ekoloji sahədə iş təcrübəsi və təhsili olan gənclər idi. Aha. Və bu gənclər üçün daha maraqlı ola biləcək mövzular seçilmişdi ki, bunlardan biri də davamlı turizm və milli park və qoruqların rezervatlarının qorunması barədə olan demək, təlimlərin mövzusu bunlar idi. Və bu mövzuda Nigar xanımın çox maraqlı demək, yanaşması var idi və öz təcrübələrini, öz araşdırmalarını iştirakçılarla bölüşdü. Nə gözəl. Onda elə demişkən, nədir davamlı turizm? Ümumiyyətlə, nədir ekoturizm, Günay? Bu haqda məlumat verərdiniz. Ekoturizm digər istirahət və əyləncə vasitələrindən fərqli olaraq, bu demək, düşünülmüş şəkildə biomüxtəlifliyi qoruyaraq və ətraf mühitə ziyan vermədən həyata keçirilən turizmdir ki, bu turizmində demək birbaşa olaraq yerli əhaliyə, yerli əhalini düşünərək, yerli əhali ilə birbaşa qarşılıqlı təsirdə olaraq və onların iqtisadi inkişafına və iqtisadi rifahını daha yaxşılaşdırmaq üçün nəzərdə tutulur. Nə gözəl. Bəs ekologiyanın qorunması üçün biz gənclərin üstünə düşən öhdəliklərdən danışsaq, nə deyə bilərsiniz Günay? Demək, qeyd etdiyim kimi iştirakçılar arasında demək, bir sıra turizm bələdçiləri də iştirak edirdilər ki, birbaşa olaraq onların mariflənməsinə yönəlmiş bir layihə idi desək daha doğru olar və həmin layihə çərçivəsində onlara xüsusilə milli parkları, qorunan sahələrdə onların keçirdikləri turlar zamanı nəyə diqqət etməlidirlər, necə davranmalıdırlar və tura gələn insanları birbaşa olaraq ekoloji cəhətdən marifləndirməyə yönəlmiş bir layihə idi. Çox gözəl. Elə layihənin onda əhəmiyyətindən çox belə detallı danışmağa ehtiyac yoxdur. Dediyiniz hər şey bunun əhəmiyyətinin bir göstəricisi olur. Çox sağ olun gəldiyiniz üçün və maraqlı məlumatları bizlə paylaşdığınız üçün. Biz təşəkkür edirik. Buyurun. Vətən bir millətin evi şərəfidir. Onu itirmək ölümdən də betərdir. Vətənin bütövlüyü üçün canından keçmiş oğul və qızlarımızı xatırlayaq. Belədimi qürbət el? İgid oğul qürbət el. Adamı tez qocaldar, qərib ölkə qürbət el. Odur ki, düz dünyanı gəzib vətəndə ölməyi nəsiyyət edib babalarımız. Elə vətən də bizə onların əmanətidir. Bu dəyərli mirasa sahib çıxmaq, onu qorumaq isə bizim ərlik, ərənlik borcumuzdur. Bağırov Tahir Əminağoğlu 14 iyul 1957-ci ildə Türkmənistan Respublikasının Krasnovodsk şəhərində dünyaya gəlib. 1967-ci ildə ailəsi ilə birlikdə Şirvan şəhərinə köçüb. 1972-ci ildə burada 8-ci sinfi bitirərək təhsilini peşə məktəbində davam etdirib. 1977-ci ildə hərbi xidmətə çağırılıb. Tahir Bağırov 1979-cu ildə Atıcı Tağımının komandiri kimi ordudan təxris olunub. 1990-cı il 20 yanvar faciəsi törədilən vaxt yaralıların xilas edilməsində onun böyük xidməti olub. Tahir 1992-ci ilin yanvarında Könüllülər dəstəsinə yazılır və Mi-24 vertolyotuna bort atıcısı təyin olunur. Xocalı faciəsi zamanı dinc əhalinin və yaralıların daşınmasında böyük rəşadət göstərir. Onun sərrast atıcılıq qabiliyyəti sayəsində Füzuli, Ağdərə, Laçın rayonlarında saysız-hesabsız döyüş uçuşları zamanı neçə-neçə erməni faşisti məhv edilir. 1992-ci il 11 oktyabr, növbəti döyüş tapşırığı. Laçının Səfiyan kəndi uğrunda gedən ağır döyüşdə mühasirəyə düşən əsgərlərimizi xilas edib geri dönərkən onun vertolyotu erməni yaraqlılar tərəfindən vurulur. Tahir doğmaqla bütün heyət həlak olur. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə
Bağırov Tahir Əminağaoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Bakı şəhərində Şəhidlər xiyabanında dəfn edilən şəhidin adına məktəb var. Əmircan qəsəbəsindəki küçələrdən biri qəhrəmanın adını daşıyır. Təşəbbüskar gəncimiz Magnigardır. O, xanımlara yönələn bir layihə ilə təşəbbüskarlıq göstərib, detalları özündən soruşacağım. Buyur, Nigar. Nigar və bugün adaşımdır mənim qonağım, bu mənim üçün daha xoşdur. Və Nigar, biraz səni tanıyaq ilk növbədə. Tağıyeva Nigar, İqtisad Universitetində magistr 2-ci kurs tələbəsiyəm və eyni zamanda Azərbaycan Tələbə Gənclər Təşkilatının üzvüyəm, layihələr departamentində fəaliyyət göstərirəm. Nə gözəl, onda belə demək olar ki, elə bu layihə də sənin ATGT-i ilə əməkdaşlığın çərçivəsində ərsəyə gəlib. Layihənin adı, ideyası və məqsədindən başlayaq. Layihənin adı Məhsəti Gəncəvi Qadın Ədəbi Yaradıcılığıdır. Burada mənim layihənin qələmə almamda əsas səbəbim qadın yazıçılarını ön plana çəkmək və Azərbaycan gənc qızlarını qadın yaradıcılığına sövq eləməkdən ibarətdir. Çünki, belə deyim, hal-hazırda ədəbiyyat sahəsində bəzi ədəbiyyat sahələrində, belə deyim də, kişi yazıçıları daha çox üstünlük təşkil eləyir, nəinki qadın yazıçıları. Mən də düşündüm ki, niyə də yox da qadın yazıçıları, Azərbaycandakı gənc qızları bu sahəyə niyə daha çox maraq göstərsinlər deyə düşündüm ki, maraqlı olar belə bir layihə keçirmək. Çox gözəl elədin. Bəs format nədən ibarətdir? Necə baş tutacaq? Format, deməli, layihəm intellektual yarış formatındadır. Burada əsasən komandalar yarışacaqlar. Nəzərdə tutmuşuq ki, 10 komanda, 10 komandadan ibarət bir yarış olsun. Həmin komandalarda veriləcək suallar nəticəsində birinci, ikinci və üçüncü yerlər müəyyən olunacaq. Bütün iştirakçılar sertifikatla təmin olunacaq. Birinci, ikinci, üçüncü yer tutan komandalar isə diplomla tərtib olunacaqlar. Aha, bəs nə suallar verəcək və birinci, ikinci, üçüncü yer nəyə əsasən müəyyən edəcək? Daha çox ədəbiyyat sahəsində dünya ədəbiyyatı və Azərbaycan ədəbiyyatı nəzərdə tutulub ümumi və əsasən, belə deyim də, yazıçıların yaradıcılıqları haqqında, onların yazdıqları əsərləri haqqında ümumi bir suallar tərtib olunacaq. Aha, çox gözəl və layihənin adı da Məhsəti Gəncəvidir. Layihənin hansı tarixlərdə baş tutması nəzərdə tutulur və iştirakçılar nəyə əsasən seçiləcək? Kimlər müraciət edə bilər? Belə deyim, layihənin həyata keçirilməsi müddəti 3 ay nəzərdə tutulub. Hal-hazırda ilkin mərhələdəyəm. Komandalar seçimi, daha çox universitetlərə müraciət olunacaq və burada daha çox gənc qızlar ibarət komandalar təşkil eləməyi nəzərdə tutmuşuq və düşünürəm ki, bu bütün gənc qızlarda hər hansı bu ədəbiyyat sahəsinə xüsusilə bir maraq yaradacaq, məsələn, daha çox yazıçılıq sahəsinə, onlar da öz hekayələrini qələmə alacaqlarını düşünürəm. Aha, nə gözəl, bu bunun faydası. Bəs layihənin davamlılığı, layihə mən ilk dəfədir belə bir adda, belə bir formatda layihə işidirəm. Layihənin davamlılığını necə təmin etməyi düşünürsən? Belə deyim, gənc qızlar daha çox ədəbiyyata meyilli olacaqlar və gələcəkdə, belə deyim, qadın yazıçılarının sayını artıracağını düşünürəm. Bəs indi bizi dinləyən gənclər, gənc qızlar müraciət edə bilərlərmi, yoxsa siz özünüz gedib universitetlərdən seçəcəksiniz? Daha çox, əlbəttə ki, müraciət universitetdə oxuyan tələbə qızlar müraciət edə bilərlər öz komandaları şəklində. Komandalarda 6 nəfərdən ibarət olacaq bir komanda və əgər elə bir komandası varsa gənc qızlarımızın, bizə müraciət edə bilər Tələbə Gənclər Təşkilatına. Aha, onun səhifəsi güman ki, səhifəsindən və yaxud poçt ünvanından və s. Bəs sən özün yazırsanmı, yazıçılıq fəaliyyətin varmı bu sahədə? Belə, mən daha çox oxucuyam, nəinki yazıçı, bəli. Bəlkə də oxumağın səni bunu töhfə verir. Başqa hansı məşğuliyyətlərin var, maraqların var? Belə deyəm, mən biraz incəsənətə meyilliyəm, lakin hal-hazırda, belə deyəm, bakalavrı fərqli bir ixtisas üzrə bitirmişəm, lakin buna baxmayaraq incəsənət sahəsinə marağım daha çoxdur. Yəni, bu, belə deyəm də, rəsmə, ədəbiyyata, bu sahələrə daha çox meyilliyəm.
Daha çox Azərbaycan ədəbiyyatını oxuyursan, yoxsa xarici ədəbiyyat? Fərqlidir. Həm Azərbaycan, həm xarici. Bəs bu ədəbiyyatlardan qadın yazarların əsərlərini bilmək istəyərdim. Hansı qadın yazarların əsərlərini oxuyursan və nə üçün məhz o yazarlar səni cəlb edir? Sonuncu dəfə mən sonuncu oxuduğum kitab haqqında məlumat verəcəm. Belə deyim, axırıncı səfər mən Agatha Christie'nin Acı Qəhvə əsərini oxumuşdum və belə deyim, onun tərzi mən çox cəlb eləmişdi. Məhz dedektiv janrında daha çox əsərlər yazdığı üçün və mən də düşündüm ki, gənc bizim Azərbaycanda niyə də belə qadınlar olmasın bu janrda yazacaq qadınlar. Məhz ona görə həmin anda belə bir ideya ağlıma gəldi və bu ideyamı həyata keçirmək istədim. İnşallah. Bəs səncə, Nigar, səbəb nədir ki, qadın yazıçılar bu müqayisədə azdırlar? Belə düşündüm, əvvəllər orta əsrlərdə daha azca, belə deyim, sayca daha az idi qadın yazıçılar. Məhz, belə deyim, bizim də qadın yazıçı Məsəti Gəncəvi 12-ci əsrdə yazıb yaratmış Məsəti Gəncəvi. Onun yaradıcılığı məni niyə cəlb elədi? Çünki niyə məhz o adda mən layihəmi həmin xanımın, belə deyim, adı ilə bağladınız? Adı ilə bağladım. Çünki o özündə azad qadın obrazını daha çox canlandırdığı üçün və məhz ona görə mən düşündüm ki, bu, belə deyim də, mənim həyata keçirdiyim layihəmin mövzusunu tam əhatə edəcək. Əslində, bu cavabdan mən bir hiss elədiyim bir məsələ də azadlıqla bağladığımızdır bu işin. Yəni, bu qadınlar nə qədər azaddırlarsa, o qədər yaradıcıdırlar, o qədər təşəbbüskardırlar və s. Çox sağ olun, İqər, gəldiyin üçün mən layihəndə uğurlar arzulayıram və bunun təsiri istər bu il üçün, istər gələn illər üçün qat-qat çox olmasını və istədiyin nəticəni almanı diləyirəm. Çox sağ olun. Mən də minnətdaram ki, məni bura dəvət etdiyiniz üçün. Xoş idi bizə də. Sağ olun. Günümüzü planlaşdırarkən içinə faydalı məşğuliyyətlər qatmağı da unutmamalıyıq. Necə ki, biz MAQİ hazırlayarkən sujetləri qatmağı unutmuruq. Birlikdə izləyək. Üşüyən əllər və qarın yağması qışın gəldiyinin göstəricisi olduğu kimi, üzdəki xoş əhval ruhiyyə və vitrindəki bəzəklərdə qışın ən sevimli tərəfi olan yeni ilin gəldiyini göstərir. Elə mən də sizin üçün bu ay ərzində yeni ilə bağlı dekorlar hazırlayacağım və bugün sizin üçün stol üstü kiçik yol qazılamağı göstərəcəm və bunun hazırlanması asan olduğu kimi bir o qədər də maraqlıdır. Yolkamızı hazırlamaq üçün bizdə şəm ağacının qozaları, rəngli limoncuqlar, qırmaq, qayçı, silikon, lent, rəngli iplər, toxunma ip olması üstünlüyü verilir, sprey boya və boyadan istifadə edəcəyimizə görə bizə əcək lazımdır. Başlayaq. Spreydən istifadə edəcəyimizə görə stolun üstünə kağız salmağımız məsləhətlidir. Qozaları rənglədikdən sonra bir neçə dəqiqə qurmasını gözləmək lazımdır. Mən əvvəlcədən rənglədiyimə görə ondan istifadə edəcəm. Muncuqları istədiyiniz formada qozaların üstünə yapışdırırıq. İndi isə yolka üçün altlıq düzəldirik, buna görə plastik stəkanı kəsirik. Hündürlüyünü istədiyiniz ölçüdə eləyə bilərsiniz. Altlığın rəngini dəyişmək üçün toxunma iplərdən istifadə eləyə bilərik. İpləri altlığa yapışdırmaq üçün silikondan və yaxud da iki tərəfli yapışqandan istifadə eləyə bilərik. Crying on her face on lover with a fire in his heart, a man undercover, she saw me
atlığımız hazırdır. İndi yolkanı atlığa silikondan yapışdırırıq. Bir neçə saniyə sıxaraq tuturuq ki, yapışsın. Əgər yolkanın başına ulduz qoymaq istəyirsinizsə, kardondan düzəldə bilərsiniz. Mən isə kəpənəyə vuracam. Buna görə düzəltdiyim kəpənəyə qarmağa keçirirəm. Və qozaya birləşdirirəm. Yolkalarımız hazırdır. Sağ olun. Magda həmişəki kimi söz maglarındır. Mag xəbəri izləyək. Azadlıq. Müstəqillik həm ayrıca bir vətəndaş üçün, həm də bütöv xalqlar, millətlər üçün ən müqəddəs, ən şirin nemətdir. Xalqların və millətlərin taleyində, dünyadakı yerinin müəyyənləşdirilməsində tarixi şəxsiyyətlərin, dahi siyasətçilərin və müdrik dövlət başçılarının müstəsna rolu danılmazdır. Bəşəriyyətin yetirdiyi Heydər Əliyev kimi nadir dühalar isə özləri bütöv bir salnamə, tarix yaratmağa qadir olurlar. Elə buna görədir ki, müstəqil Azərbaycan və Heydər Əliyevin adı daim bir səslənir. Bu günlərdə Azərbaycan Respublikası Dövlət Müstəqilliyinin bərpasının 25 illiyinə həsr olunan Heydər Əliyev və Müstəqil Azərbaycan adlı jurnalistlər arasında keçirilən yazı müsabiqəsinin mükafatlandırma mərasimi keçirildi. Gənclər və İdman Nazirliyinin dəstəyi, Dünya Türk Gəncləri İctimai Birliyi və Azərbaycan Gənclərinin Demokratik İnkişafa Yardımı İctimai Birliyinin birgə səyi nəticəsində gərçəkləşən tədbir Azərbaycanın dövlət himninin səslənməsi ilə açıq elan olundu. Müsabiqənin də əsas şərtlərindən biri o idi ki, yəni müsabiqədən sonra və yaxud müsabiqə dövründə yox, müsabiqəyə qədər çap olunmuş yazılar təqdim olunsun. 30-a yaxın yazı təqdim olundu və 7 nəfər qalib seçildi. Onlardan 3-ü 1-ci, 2-ci, 3-cü yerlər, 4 nəfər də həvəsləndirici mükafatda. Bir çox dövlət rəsmiləri, deputatlar, ictimai təşkilat nümayəndələri və jurnalistlərin iştirak etdiyi tədbirdə çıxışlar zamanı Ulu Öndərin Azərbaycanın müstəqilliyi uğrunda əvəzsiz xidmətlərindən danışıldı və bu kimi tədbirlərin mahiyyətinin yüksəkliyi vurğulandı. Düşünürəm ki, jurnalistlər arasında müsabiqənin keçirilməsi çox önəmlidir. Çünki ölkədə, cəmiyyətdə gedən prosesləri tarixləşdirən, yazan və geniş ictimaiyyətə çatdıran, ictimai mövqeyi formalaşdıran, xüsusilə də gənclərə gələcəkdə istifadə edə biləcək materialların hazırlanmasında qələm əhlinin böyük xidmətləri var. Ona görə də hesab edirəm ki, gənclər təşkilatları müsabiqəni bu cür seçiblər. Daha sonra iştirakçıların mükafatlandırma mərasimi başlandı. Qaliblərə diplomlar və dəyərli hədiyələr təqdim edildi. Biz gənclər olaraq həm dövlət qurumlarla, hökumət strukturlarla bu təşəbbüslərində fəal iştirak etməyi özümüzə borc bilirik. Həm də müstəqilliyimizə, həm belə deyək, bu zəhmətimizlə, bu əzmkarlığımızla bir töhfə verdiyimizi düşünürük. Sonda onu da qeyd edim ki, müsabiqənin geniş miqyası əhatə etməsi üçün gələn il xarici jurnalistlər arasında da keçiriləcəyi gözlənilir. Liderlik və təşəbbüs. Onlar ona görə bir yerdədirlər ki, liderlik uğur qazanmaq üçün vacibdirsə, təşəbbüs də liderlik vərdişinin yaranması üçün bir əsasdır. Nəticə isə dəyişməz olaraq qalır uğur. Sizə daim uğurlu olmanızı arzu edirəm. Sonda isə Lady Shar mağazalar şəbəkəsinə və MN Salona təşəkkür edirəm. Sağ olun.